Anam selam dostlar. Bugün size C#'da tiplerden long tipini çeteceğim. Size short, daha doğrusu byte short, sonra int kesim, görsü böyle kadar gelir. Bugün size ona ait bir şey göstereceğim. Long tipinin de aldığı maksimum kıymet göstereceğim ama bu vacip değil. Sözüz bakıp gidebilirsiniz. Sadece size bir şey öğreteceğim. Bakın mesela int, ədəd. Ki int'in ben long'dan kiçik olduğunu demişim. Short ve byte'dan büyük demişim. Ardıcıllıqla keçirəm də. Birinci byte short, sonra int, sonra long, double, float kimi şeylər gedirik. Int ədəd long nöqtə max value. Long'un aldığı max value'nu int tuta bilməz. Bu nəyə oxşuyor? Baxın. Elə bil ki, bunu long kimi başa düşək. Bunu int kimi başa düşək. Ki burada yazım görün. Biraz qalınlığını artıraq və bunu qırmızı rəng eləyək. Int. Baxın. Bu int, yəni kiçikdir. Bu long. Bu gördüyünüz, yəni böyük bir həcm tutan bir qaba oxşuyur. Bu kiçik bir həcm tutan qaba oxşuyur, amma digərlərindən ən azında olsa böyükdür. İndi belə başa düşün, bu 2 litrlik qab boş olsa, bu 5 litrliyi buna boşaldıb tam tuta bilmər. Yəni bu 2 litr bu 5 litrin içindəki bütün suyu tuta bilməz. Amma bunun içə töküləndə bu boş olsa, inti yəni bu 2 litr tutan qabı 5 litr tutan qaba töksək ki, bu içi boş olsa təbii ki, 5 litr onu rahatlıqla tutacaq. Yəni ki, biz longu intin içində tuta bilmərik, amma inti longun içində tuta bilərik. Çünki long daha böyük ədəd tutmağa malikdir. İndi biz bunu dəyişdirək, long eləyək. İndi düz olacaq. Təbii ki, siz bunu anlamasanız, məsələn, da ki, qarşınıza elə bir şey çıxa bilər ki, siz anlamayasınız. Məsələn, baxın, burada tool tiplərdən görə bilərsiniz. Cannot, implicitly, biz implicitly convert type to long to int. Yəni ki, long inti özündə tuta bilməz mənasına verir. Yəni ki, alındıra bilməzsən. Onu yəni mənasız görsənir də, dediyim kimi, bayaq baş saldım, nətər ki, 5 litr suyu 2 litr qabda tuta bilmədiyiniz kimi. Yəni long'da inti, daha doğrusu int'da long'u tuta bilməz burada deyir. Hər dəfə oranı oxuyun. Buranın ən önəmli yerlərindən biri odur ki, tooltipləri oxuyasınız. Long'dan tuturuq. Sonra burada dediyim kimi CW tab-taba basaraq long max edit yazaq. Yəni nə qədər tutduğuna baxaq. Təbii ki, ədəd yazırıq bura. Çünki artıq ədədi mənimsəyib. Tutaq ki, maksimum tutur 200 neçə, məsələn deyirəm də. 200 neçə tutursa, məsələn, o ədədin içinə gəlir və ədəd həmin o 200 neçədirsə, həmin o şey ədəd olur. Belə başa düşün. Yəni, ədəd də bir qab kimi düşünün. Bu almanı qoyuruq, bu ədəd qabının içinə. Belə başa düşün. Sonra indi təbii ki, qara ekran lazımdır. Qara ekran tutan lazımdır bizə. Onun sütunu demişdi. Yəni, o otura bilmir. Biz sütun gətirərək onun oturmağına kömək edirik. Baxın, indi ayaqda qalacaq, yəni görsənəcək. Əgər biz konsol readline yazmasaydıq, bu qara ekran gəlib gedəcəkdi. Görürsünüz, maksimum bu qədər tutur. Sonra double da var. Hələ double da burada göstərim. Yəni çox da uzatmağa gərək yoxdur. Double nə qədər tutur, ona baxaq. Yox, əslində mən sizə double göstərməyim. Çünki double'dan float'ı bir yerdə göstərmək istəyirəm. Çünki yoxsa siz belə durduq yerə anlaya bilməyəcəksiniz onu. Oldu, uşaqlar sağ olun, salamat qalın. Digər videoda görüşənə dək.